Dostlar, dünən gecə bizim bugünkü efirin tamamilə adı mövzu başqa idi, yəqin baxmışdınız. Dünən gecə mənə bir zəng gəldi. Elə məlumatlar verildi ki, mən əvvəl inanmadım düzü. Çünki belə şey mümkün olan şey deyil. Amma zəng eləyən qadın dedi ki, müəllim, nə deyirəm hamısı həqiqətdir, onu biləsiniz. Mən qadının təbii ki, adını deməyəcəyəm. Uşaqlar bilirsiniz, müəyyən səbəblərdən dolayı uşaqların adını deməyəcəyəm. Qadın mənə əvvəl bu mesajı yazdı. Mən hamı da üzr istəyirəm. Burada müəyyən söyüşlər var. O söyüşlər bizim iradəmizdən asılı olmayaraq ekrana veriləcək. Bunu mən niyə edirəm? Mən bunu ona görə edirəm ki, xalqımız bir daha, bir daha, bir daha anlasın, başa düşsün ki, necə əxlaqsız bir hakimiyyətin əlində əsirdir. Necə tərbiyəsiz, necə alçaq adamlar bu hakimiyyətə, bu xalqa rəhbərlik edirlər. Dünən gecə saat 11-12 radələrində, yəni bu elə bu gecə səhərə yaxın bizdə mesaj mənə atılıbdır. Yəni ayın 14-də dünən gecə saat 11-12 radələrində Səbat rayon 9-cu polis bölməsinin əməkdaşları Həsən Hüseynov və adını hələlik dəqiqləşdirə bilmədiyim başqa bir polis əməkdaşı Tarqovda yerləşən Trattoria Olivia restoranında işləyən atalarını görməyə gedən iki az yaşlı körpə qız uşaqlarını küçə söyüşləri ilə təhdid etmiş və yumruq zərbələri ilə uşaqların başına vura-vura onları taksi ilə evlərinə göndərəcəkləri ilə aldadaraq aparıb 9-cu polis bölməsində uşaqlara işgəncə veriblər. Mən başdan deyim ki, mən indi həmin o hadisə zamanı polisdə bilməyiblər ki, bacıların ikisində də telefon olub. Telefonun birini video çəkmək istəyəndə böyük qız alıblar, yəni böyük deyəndə 15 yaşı var uşağın. Onun telefonu zorla alıb siliblər. Bilməyiblər, balaca bacı, halal olsun uşağa, səsləri yazıb olduğu kimi. Mən o səsləri isə təqdim eləyəcəyim, onu bütün dünya işləyəcək. Bəni başdan orada işlədiyiniz söyüşlərə görə dönə-dönə özür istəyirəm. Mən söyüşləri olduğu kimi verəcəyim efirə. Bunu niyə eləyirəm? Bunu yenə deyirəm, eləyirəm ona görə ki, sən bir xalq olaraq anlayıb dərk eləyəsən. Çünki hələ də millətimizin bir çoxunun münasibətindən görürəm ki, bu adamlar dərk eləmirlər ki, ölkə nə vəziyyətdədir, kimlərin əlindədir. Adamlar özlərinin küçə uşağı olan, tərbiyəsi əxlaqı yerində olmayan, savadı olmayan gədə-güdələrini yığıblar polis adına, Daxişlər Nazirliyinə. Bu adamlar nəinki polisi, bu adamlar ümumiyyətlə və iş tapşırmaq olmaz. Bu adamın nə əxlaqı var, nə tərbiyələri var, nə savadları var. Heç qanmırlar ki, azad uşaqla necə rəftar eləyərlər. İndi olarsa eşitdikcə özünüz qiymət verəcəksiniz və bəri başdan xahiş edirəm. Burada biraz uşaqların çığır-bağırtısı var. Yanınızda eğer az yaş uşaqları olsa xahiş edirəm. Bir de əsəbi zayıf insanlar dinləməsinlər. Bəri başdan xəbərdarlıq edirəm. Mən o materialı efirə verəndə yanınızda çalışın ki, az yaş uşaqları olmasın. 9 və 15 yaşlı qız uşaqlarını görün Azərbaycan polisi hansara salır. Deməli, nə baş veribdir? Bütün bu deyil sadaladığım halların hər birinin səs yazısı var. Deməli, bacımız bunu mənə yazdı, uşaqların anası. Avə o deyəndə mən inanmadım. Dedi ki, yox, səs yazısı var mənim namusunu. Dedim, onu səs yazılarını göndərin. Mən baxım sonra o dostlar səs yazılarını da göndərdi. Və o səs yazılarında gedən bəzi cümlələrin stenoqramını da göndərdi. Mən yenidən üzr istəyirəm sizdən, ana bacılarımdan, ağsaqqallardan. Mən bunları sizə göstərməliyəm. Bilməlisiniz ki, hansı əxlaqsız gədə-güdə ilə üzbəzdir bu millət. Deməli, videonu uşağın əlindən alıb siliblər. Ancaq bilməyiblər ki, bunu ana yazır. Baraca uşaqda da telefon olub və bütün söyüşləri də təhqirlərdə yazıb. Uşağı vurarkən uşaq başıma niyə vurursan deyəndə polisin verdiyi cavab.
Filan yerinə deyə ağac soxacağam hələ. Ağ İləm Əliyev lom, taxta ağac soxmaqdan ustaddır. Azərbaycan polisi, Azərbaycan dövləti, Azərbaycan xalqının üzr istəyirəm hamımızda arxasına lom soxmaq təcrübəsi qazanıb bu illər ərzində. Körpə 9-15 yaşda qız uşağına Azərbaycan polisi deyir ki, filan yerinə ağac soxacağam hələ. Hamısı qeydə alınıb. Uşağa üzr istəyirəm, filan şeyimi yeyərsən. Uşaq buna söhür, əsəbləşdir, vədiyyəsdir, vırsa qolumu bıraq, sındırdın qolumu. Uşağı deyək, filan şeyimi yeyərsən, sənin filan yerinə ağac soxacağım və rus dilində filan şey səni buraxacağım. İkinizi də indi basıb it balası kimi burada çırpacağım deyərək, azərbaycanlı qız uşağına dəfələrlə başına yumruq zərbələri yendirib, sizi burada sürüyəcəm deyir. Polis və kiçik bir istəqramıza təqdim edirəm ki, dinləyəndə başa düşərsiniz ki, nə baş verir. Çünki səslərdə bəzən anlaşılmazlıqlar olur. Qucağımı alıb atacağım səni qırağa. Polis deyir. Çox qudurmuşsunuz, polis deyir. Polis, uşaq qışqırı deyirsən, qışqana nə olur ki? Buraxacam səni. Bayın, bu polis bu sözləri mən bilməm, anasına, bacısına deyə deməz. Bu Həsən nənə zibildi. Amma Eyvaz, Vilayət Eyvazovun arvadına, qızına yəqin ki, bu sözləri deyəndə o ləzzət alır. Çünki özü kimi alçaq gədələr yığıb polisə, baxın, Azərbaycanın 9-15 yaşlı qız uşağına görün adam nə deyir? Uşaq deyir, burax məni, buraxın məni, hara aparsın məni, niyə aparsın məni? Bəri başdan deyim ki, uşaq nə baş verib? O hadisənin fabulasını danışım, anlayasınız. Uşağın atası anasından ayrılıb, bu 15 yaşlı uşağın atası anasından ayrılıb, ayrı yaşayırlar, ata həmin restoranda qarson işləyir. Uşaq Bakıdan çıxır, sababı bu gün, Bakıdan artı yoldadırlar, gedir rayonu oxumağa, qəbul olub arasa, gedir oxumağa. Yəni, rayonda məktəbdə, hansısa məktəbdə oxu bilmirəm, gedir rayonu. Qadın ikinci dəfə ailə qurub, ikinci ərindən də bu 9 yaşlı uşağı var. Qadının özünün ikinci bir uşağı var, 10 aylıq. Uşağına baxır evində. Deməli, sabah uşaq yola süzə deyir, atası ilə vidalaşmaq məqsədi ilə saat 8-də ya 9-da evdən axşam çıxırlar iki bazı. Telefonları, sən demə, hansı qırılıbmış, gedir telefon hansısa kükanı doğru, nə bilir, onu təmir elətdirməyə. Telefon təmiri bir saat, saat yarım çəkir, ta 11-ə qədər uşaqla qalırlar o telefon tutqasında harada, ya 10-10-a qədər. Ondan sonra çıxırlar, düşürlər yola, gedirlər həmin o restoranı tapmağa və yolda təbii ki, bütün nəzarət kameraları bunu çəkiblər, polis orqanları istəsələr əgər araşdırmağa baxıb görəcəklər onu. Soruşa-soruşa gedirlər, uşaqdır, qız uşaqdır, gecə vaxtıdır. Baxmayaraq ki, 15 yaşlı qız əvvəllər həmin restoranda olub, atası ilə görüşə gedib dəfələrinə. Amma gecə vaxt deyə yolları soruşa-soruşa gediblər. Gedirlər saatlarda 11-20 radələrinə çatırlar restorana, girirlər atayla görüşməyə. Restoranın dostlar, sahibinin qardaşı uşaqdan tələb edir ki, çıx. Ya burada oturma, yorda otur, belə bir uşağı çoğut sözlər deyir. Uşaq da qız da etirə deyir ki, sən kimsən ki, mənə bu tonda danışırsan. Və orada qızı təhqir edir. Qız da buna cavab verir. Neçə deyir samısını. Qapını açır dostlar. Restoranın qabağında duran polisləri çağırır. Polislər görür nələr eləyirlər. Polislər görür nələr eləyirlər. Uşaq qışqırır, burax qolumu, burax qolumu deyirəm. Ağrıdır, burax qolumu deyirəm. Allah qaramı deyərəm, siz şikayət edir. Polis, ananı demirsən, kimə deyirsən de. Uşaq, utanmırsınız, siz necə polissiz? Ayb olsun sizə. Polis, qışqıranda nə olur ki, buraxacam səni, filan şey buraxacam. Bunu təbii ki, yəni deyirəm, Vilayət Eyvazovun anasına, bacısına, arvadına yəqin deyəndə xoşu gəlir ki, belə gədələri yığıbdır Azərbaycan polisinə. Eşdirsin məni, Vilayət Eyvazov. Yəqin sənin ailə üzvlərin, qadınların xoşu gəl bu sözə işləndə, ona görə gədə gülən yığmırsan, xaxın barasın, o sözlər dedirsən.
Uşaq cavabında ki, ayıb olsun sənə. Polis, dostlar, qıza deyir, filan yeri o deyir, ağaç soxacağım sənin. Sən deyirsən, bilmirsən biz hansı polislərdənik. Fikir verin. Bu da hamısıdır. Mənə göndərilən mesajlardır və indi səsi də sənə təqdim edəcəyim. Uşaq deyir, ona deyir ki, sən pux yeyirsən, üzr istəyirəm, ifadə görə, uşaq əla deyib buna. Polis, qoyacaqam şapalağı it balası. Sonra aparırlar rəisin, yəni rəis, hansı sənin telefonun? Polis arxa cibimdən deyir, gizlində telefonu götürdü və rəisə verdi, uşaq yazıq bunu mənə. Rəis də bütün çəkdiyim videoları sildi, ancaq bilmədi ki, bacımda telefon var və bütün səsləri yazırdı. Uşaq, ver bura telefonumu, anama zəng edəcəm. Rəis, polis, rəis, bu uşaqlar qarşısı alınmaz cinayətkardırlar. 9-10 yaş, 15 yaş uşaq qarşısı alınmaz cinayətkardırlar. Posta uşaqdırlar, əl vurmuram, yoxsa onları sürüyərəm burada. Telefonla danışır, məlumat verir rəisə göyə. Uşaq qışqırır, əl vurmurlar, əl vurmurlar. Göyə ki, deyə mən əl vurmuram, qışqa deyəncə əl vurmurlar, bu qorumu vırtsandırır məni burada. Polis. Siz orada qudurmusuz, uşaq, sən kimsən mənim başıma vurursan? Uşağın, körpə uşağın başını yumruqluyur. Millət, başa düşünə, istənilən mədəni millətdə belə bir hadisə olsa, bütün Azərbaycan qadınları anla tökülə küsələrə ki, sən kimsən bu körpə qız uşaqlara belə davranırsan? Mədəni millətlərdə, biz mədəni millət deyilik. Etiraf elə, biz kiri qalmış tayfalarıq, biz mədəni millət deyilik. Mədəni millət deyil, ermənidir, gürcüdür, fransızdır, almandır, ingilisdir. Biz mədəni deyil, bir vəhşi millətik. Bizim 9 yaşda 15 yaşda qızımızı sarıb heyvan kimi tapdalayırlar. Anasının əxlaqı ilə ağızda gələn söz söyür. Millətin vezində deyil. Burada mən dedim, eşitdiniz. Ləyəqətli millət sabah saat 10-da tökdə küsələrə, hamı çıxar polisin qabağına girib, İstefa bilədi, çox alçaq gedər. Get ananla bu dildə danış, get bacınla bu dildə danış, get qızınla bu dildə danış. Get tayfanda qadınları yığ, o qadınlarla bu dildə danış. Eşidirsiniz məni? Əzizən vətənlər, bu dil hər birinizin qızına, qadınına, balasına görələn bir dildir. Bu münasibət hər birinizə qarşı olur. Soxuzun xəbəri yoxdur, arvacın qızın başına gəlibdir. Xəbəriz yoxdur. Ölkədə bir dərəbəli mühidi var. İstəyirəm, fərqində olasız. Uşaq deyir, sən kimsən mənim başıma vurursan? Şərəfsiz. Polis, şərəfsiz sənin anandı, tayfandı. Polis cavab verir belə. Ay kişilər, bir şey biləsiniz. Vətəndaşın məmuru söyməyə haqqı var, hüququ var. Mədəni dünya bunu belə qəbul edir. Niyə? Çünki vətəndaş alkoholik ola bilər, narkoman ola bilər, dəl ola bilər, xəst ola bilər. İncidərsən, alçaldarsan sənə cavab verər. Amma dövlətin məmuru sevmək ixtiyarı yoxdur. Çünki xəstəni işə götürmürlər, əxlaqsı işə götürmürlər. Və qanun məmurdan tələb edir ki, vətəndaşın ləyaqətini hörmət eləsin. Məmuru sevmək ixtiyarı yoxdur. Polis deyir ki, şərəfsizdən anandı, tayfandı. Sən kimsən ki, getməyəsən. Allah qın, maşına səni bilirsən, necə salacaq? İkincə də basıb it balası kimi çırpacaq burada. Tutub sənin saçından sürüyəcəm, qoy sənə aparım bölməyə. Mənə rəis deyib, rəisin dediyini eləyirəm. Uşaq, bilib-bilmədən gəlib götürürsüz adamı. Uşaqları, körpə qız uşaqdır, gedib otasından görüşməyə. Atası görünür, iradəsi zəif adam, uşaqların müdafiə edə bilmir restoranın yanında, onun yanında. Uşaqları sürüylə bir öz işləyən balalarımızdan, bir fahişə kimi, bir terrorçu müsürüb aparırlar. Və qızları başların qırxılacağı ilə hədəliyirlər. 9 yaşlı qız uşağı qarşısalınma cinayətkar terrorçu elan olunur. Azərbaycan polisinin millət heyvəzinin əxlaqı budur. İləm Əliyevin özünün, arvadının əxlaqı budur. Görünür, İləm Əliyevin arvadı Mehribana bu dildə danışdığında ola ləzzət edir. Ona görə bu tip gədələri yığıblar, bizim qızlarımızdan, arvadlarımızdan, həyat yoldaşlarımızdan bu dildə danışırlar. Dalıba ağaç soxacaqam, filan şeyimi belə eləyəsizən, sənə filan şey eləyəcəm. Bu görünür, Mehriban Əliyevi ləzzət edir, onun qızlarına, ailələsinə. Ona görə gədə-gədən yığıblar, millətdən bu dildə danışırlar. Və bütün bunları qoruyan kimdir İləm Əliyev?
Dəfələrlə deyib ki, mən polisi müdafiə edəcəyəm. Mənim vaxtımda polis cəzalandırılmayacaqdı. Bu da nəticəsi dostlar. Uşaq deyir ki, bilib-bilmədən gəlib götürürsə adamı, polis, qırxacam saçıvı, qoy aparım bölməyə, saçıvı deyirsə dostlar, bu Naxçıvanlıdır yəqin ki. Bu gədə Naxçıvanlıdır. Naxçıvanın nə qədər eşşək var, nə qədər uzun qulaq var, nə qədər savası gədə güdə var, gədib yığırlar vəzifəyə. Polisə, prokurorluğa, ora-bura doldurublar, orada özdən belə aparırlar. Baxın, qırxacam saçıvı, qoy aparım bölməyə. Sizi deyə bir şərtlə buraxacam. Komandirdən xahiş eləyib, nə bilir, istirpreys yanına gedib taksiyə sözüm oturdacağam. Uşaq deyir, lazım deyil taksi, verin telefonu, mamaya zəng edim. Evin hardadır, deyə bilmərəm. Bütün bu söhbətlər olur, restoranın qabağında dostlar. Taksi adına uşaqlar qoyulan maşını aparırlar polis idarəsinə. 9 yaşdır. Qız uşağını 3 saat polisdə saxlayırlar. Uşaqlar sizcə hansı travmanı alıblar? Uşaqlara vurulan psixoloji zərər ziyan ki var ha. Sizcə bunu aradan qaldırmaq olar? Bu qız uşaqlarını ömürləri boyu bu gecə aldıqları travma təqib edəcək. Bütün ömürləri boyu. Bunu həkimlər, psixologlar gözəl bilirlər ki, mən nədən danışıram. Və bunun qarşılığı nə olmalıdır? Sizdən soruşuram. Əzizən vətənlər, TikTok tamaşaçılarında bir daha salam deyirəm və hamımızdan xahiş edirəm. Hamımız fikrin yazsın. Bu hərəkətin cavabı nə olmalıdır bu polislərə qarşı? Bu Azərbaycan polis deyilən gədələr ki var, bunlara qarşı bu hərəkət 9 yaşlı, 15 yaşlı qız uşağına qarşı bu hərəkət edənlərin cəzası qarşılığı cavabı nə olmalıdır sizcə? Peysərə verib gözləmək? Hə? Millət olaraq peysərə vermək? Qulaq asın. Təsəvvür edin ki, sənin qızın, sənin nəvən, sənin bacın, anan o vəziyyət düşüb olan əl. Öz balalarınızı, kişiliyiniz, qeyriyyətiniz varsa, mən dinləyənlər hamıza deyirəm. Sizin qeyriyyətiniz varsa, uşaqlarınızı bu balaların yerində təsəvvürün, gözünüz yumun, təsəvvür edin ki, sizin 9-15 yaşlı qızınızın, nəvəzinizin, nəvənizin qolundan tutub sürüb aparırlar gecə vaxt saat 11-12-nin yarısında. Vilayət Eyvəzov, sənin qızını, gəlini, bacını, ananı bugünə sarsalar, sənə ləzzət edərsə, dörd hələ ki, cavabını alacaqsın, geç tez var. Uşaqlar çığırı deyə qışqana nə olur ki, uşaq deyə ayıb olsun sizə. Uşaq deyə 9-15, uşaq deyə ki, ayıb olsun sizə davranışlarına.
kimse sözü değil sana polis. Eşitirsiniz. Eşitiz dostlar. Polis 9 yaşlı uşağa deyir ki sen filan yeri hala ağır soğacaksın. Öyle deyimiz o. Sen arvadı var, bacı var, kızı var, nevi var. Koşun gelene desin ki sen filan yeri ağır soğacaksın. Ha? Öyle deyimiz o. Mehriban Aliyeva, İlham Paşayeva. Size necə? Nəvənizə, qızınızə falan yeri ağır soğacağım deyirsələr, ləzzət edirlər, eləmirsiniz? Onun yerə bu qoduqları yığmısı polis adına loturuq edirsiniz bu şəhərdə. Hə? Soruşam sizdən. Dostlar, mən istəyirəm hər bir Azərbaycanın burada fikirləri yazasınız. Bu adamların cəzası nə olmalıdır? Bunlara bu xalqın reaksiyası cavabı nə olmalıdır? Necə olmalıdır? Peşlərə verməlidir bu xalq. Hə? Sənin 9 yaşlı qız şahıva deyək, sənin dalına ağaç soxacağım mən. 9 yaşlı, 15 yaşlı qız uşağına. Atasıyla görüşə gedən qızı sürüyüb çıxadırlar ki, sənin dalına ağaç soxacağım. Fikir versən, bak eşitirsiniz. Qıza deyir ki, sənin dalıbı ağaç soxacağım. O da deyir ki, pox yesən dədənlə, ananla. O demə ələb eləyirəm. Götür zəng gelir rəisinə ki, camuatın izinə bizə deyir ki, pox yesən. Bak, pox yemana uğraşdı, alçaqsan da sən. Sən insansan sən. Bak, mən it balası kim oluyacaq. Geçin bir ara. Hələ bu qısa bu. Anı sən deyir. Baxın, uşağın telefonunu alır, ixtiyar, heç kəsin ixtiyarı yoxdur ki, kimisə telefonunu alsın, baxsın. İxtiyar yoxdur. 15 yaşlı qız uşağıdır. Ola bilər ki, orada namunəsi bir şəkil olsun. Ola ki, məhli dostu ilə bir qız qardaşı ilə söhbət olsun. Sən kim sənə bunun telefonuna baxasan? Bu, Avropa Konvensiyasının 8-ci maddəsinin kobud pozulmasıdır. Dostlar, bu insan ləyəqətinin alçaldılmasıdır. Bir qız uşağını sən tut, 15 yaşında yetişkəni dövründə olan, keçid dövründə olan bir qızı. Siz o gecə təsəvvürün, o qaranlıqda sürürlər, söyürlər, təqdir edirlər. Qolun burub qız uşağının. Göt terrorca barır. Bəlkə də onun qardaşı ilə, dədəsi ilə yüzdə gəlsə, kiri çatmaz, onu əl qaldırsın. Tüpürər edə bana, amma arxanın ki, arxasında onu İlham Əliyev deyanıbdır. Ona görə bu namussuzluq edirlər. İlham Əliyevə görə bu alçaqlıq edirlər. Bir baxın. O bizdə mənimlə bir dənə problem var, bu fetişlə böyük, uşaqlar gəlirlər burada səs-küy salırlar. Dən çağıram sürücünü bu uşaqlar papı saxlasında biraz qoymadı. Baxın, eşitirsiniz, bu polisdən soruşan yoxdur ki, sən kimsən? Uşaq gedib atası ilə söhbət görüşməyə, vidalaşmağa. Laq deyək ki, atası ilə orada nəsə bir söhbət olub. Sən kimsən ki, az yaşlı uşağı polisə aparasan və 3 saat saxlayasan orada? Niyə? Gecə saat, təsəvvür etsin, saat 11-də 9 yaşlı qızı aparırlar, 3-ə qədər gecə saxlayıb polisdə, vəhşi cəsinə təhqir edib alçaldı. Bu da Azərbaycan polisinə İlahi Heyvəcə özü kimi gədələri yığıb, gədələri, küçür uşaqlarını, terrorçuları, banditləri yığıb alçaqlar. Adam millətlə anasını ağladırlar. Millət də peyslərə verir hələ ki. Nə vaxta qədər verəcək, bilmirəm mən. Mənim vəzifəm bu şeylər isə görsədib, yol görsədiməkdir ki, mübarizən yolu budur. Əl-ələ verib bir gün qalxmalıyıq. Biz bunu eləmədiksə, bu hamımızın anası, qızı, batısı geçdi, bu halı salınacaq, narahat olmuyor. Orada bir gən oğlan var, onun... Obyektin içində girib müştərilər orada bildiyin xuliqanlıq edirlər də. Qız 9 yaşlı xuliqanlıq edirmiş sən demə. Akıllı gəlç bilmişsin, uşaqlar deyir ki, postpatrol üstə yazı gətirib. Bursa uşaqlar əl vurmur, özü bunu sürüyərəm burada durub. Əl vurmurlar. Olmaz ki, gətirmək. Hə, bunlar bölməyə gəlməlidir. Xancı edir, orada şey edirlər, belə qarşı salmaz cinakarlar.
Deyir ki, 9 aşağı qarşısı alınmaz cinayətkardırlar. Dostlar, bu polis mundiri giyən bu gədələr var, danışanlar var ha. Bunların özlərinin psixoloji durumu yoxlanmalıdır. Bunların savadı yoxlanmalıdır, əxlaqı yoxlanmalıdır ki, bu gədələri bu vilayət Eyvazovu niyə götürməlidir bu şey? Özü kimləri? Artıq bu subu dedi ki, vilayət Eyvazovun özü gədədir elə. Vilayət Eyvazov özü kimləri yığır ətrafına? Vilayətin səviyyəsi olsa, bir nazir olsa, bu gədəgüdən yığar ora. 9 yaş uşağının danışdığı dilə bax. Dalı ağa soxacağım, filan şeyim belədir, filan şey elədir. Ağzına gələn danışır. Burada Əmircan Vəzirov adlı birini mən özüm şəxsən blokladım. Bunun səviyyəsində görünür, burada polis itidir, deyir ki, uşaqların tərbiyəsi haradadır. Başa düşmədim. Təsə verirsiniz, adam nəqli alçaq ləyə gəlsindir ki, bu Əmircan Vəzirov deyilən gədə, burada yazır bizdir, baxın. Deməli, xalqın uşağını təhqirib qolun buru qız uşağı aparırlar, deyir uşaqların tərbiyəsi haradadır. Adam özünü qorumamalıdır. Dostlar, bilərsiniz ki, bizim efirlərdə yəqin hamımız müşahidə eləmişsiniz. İlham Əliyevin əleyhinə gedən verilişlərdə tək bizim kanaldan söhbət getmir. İstənilən kanalda baxın. İlham Əliyev müdafiəsində 15 adam olur. Vilayət Eyvazov ağıllı başlı ordu saxlayır, Toral ordusu. Polislə bağlı veriliş gedən kimi altında düz 1500 rəy yazılır. Polis yaxşıdır, polis yaxşıdır. Bu danabaş bədbaxt elə bilir ki, bu uzun quraq bu, vilayət Eyvazov. Bu elə bilir ki, güya yazanda ki, orada polis yaxşıdır, bu yaxşı olacaq. Xalq sən tanımır. Xalq bilir axı. Sən nə sən, səni bilirlər də. Əlində tapanacaq 2003-cü ildə. Azadə meydanda lotuluq eləyən adamsan sən. Günə bu xalqdadır. Günə bu xalqdadır ki, sənin kimi adamlar bugün də paqon daşılır, yoxdur general rütbəsində, nazir vəzifəsində. Neyini siz bu haqqınız var, eləyin. Bu xalqı budazdır, eləyin, davam eləyin. Apaq qoysa böyle mən sağlayacağım, mən sağlayacağım. Görsən, əl baxdı xeyir. Bir dənə tez sürücün göndər də bura. Mənim sürücüm lazım deyil, başa çıxışdır. Səsini kəs görək, ay qəyət. Mən metronla gəlcəm, ay qəyət. Nə? Hansı tərəf dədilər? Kərəs deyirlər polisə. Alo. Əli, salam Qurban bəy. Salam Rəhim bəy, buyurun efirdəsiniz. Mən elə bir yer deyəm ki, görüntülü danışa bilmirəm. Buyurun, buyurun. Amma müraciət eləyirəm. İcazə versən. Buyurun, buyurun, efirdəsiniz. Bu dəhşəti görən xalq, mən də daxil təbii. Vicdanımız varsa, biz susuq osunuqsa, bizi osunub gəlib evdə minməlidirlər. Ay xalq, daha nə istəyirsən? Ay İlham Əliyev. Sən zərrə qədər vicdan sahibi döyüksən, sən bunları eşitmirsən, görmürsən 8-9 yaşında uşaqları polis deyilən bir şərəfsiz, o adam anadan mı olubdu, nədir, yerdən çıxıbdı, bu burada tərbiyəsizliyi həzm eləyən, ay millət ziyalıları, ay millətin lider partiyaları, ay, təzə seçilən şərəfli deputatlar, təyir ol. Mən söz tapa bilmirəm. Allaha and olsun, Qurban bəy. Bütün xalqa müraciət edəm. Gün təyir olunsun, saat təyir olunsun. Mənim qanım daşlara yayılsa, çıxmasam mən dinamız olaram. Bu boyda təqqiri həzm eləyən xalq. Xalqa xalq demək olar. Mən artıq söz deyə bilmirəm, Qurban bəy. Allaha and olsun, bütün əsəblərim qurudu, qurudu. Biz niyə bu günə düşmüşük? Ay Eyvazov, ay prokuror, ay İlham Əliyev. Bəs sizin bu millətə zərrə qədər hörmətiniz yoxdur. Bu millətin, bu ölkənin var dövlətini talib yiyirsiniz. Ona hörmətliyin, deyilsin olmasa. Mən bütün xalqımızı, bir nəfər kimi vahid gün təniyib ayağa qalxmağa çağırıram. Bu təqqirləri yiyib, yaşamaq istəyən xalq məhvə məhkumdur. Təşəkkürlər. Sağ olun, təşəkkürlər. Dostlar, başqa bir yolu yoxdur. Məsələn, Fransada belədir də, axşam gecə vaxtı televizyada gördülər ki, bir uşağı döyürlər polisdə yolda.
Həmin gün səhər saat 8-dən 9-dan hamı çıxdı küçələrə. 2 milyon Parisi doldurdu. Daşıda Nazir Seyfə getdi. Polisdə həbs olundu hamısı. Yazı gəldi. İngiltərədə burada bu Fələstinlərə dəstək mitingi keçirildi. Nazir, Daşıda Naziri Fələstini dəstəkləyənləri terrorist adlandırdı, mitingdə olanları. İngiltərənin məşhur bir jurnalisti çıxdı. İki kəlmə efirdən müradif elədi ki, sən mənim nazirim olmağa layiq deyilsən. Sənin ixtiyarın yoxdur ki, dinç nümayişdə olan insanlara terrorist deyəsən, onlara iddiam edəsən, istəvə verir. Sabah tezdən istəvə getdi. Vilayət Eyvazov dostlar küçü uşağıdır. Sözün əsli məsə küçü uşağı. Naxçıvanda elə adamla biz ziyalı oturub çay içməz bir yerdə. Naxçıvanda bir böyük bağ var Naxçıvan şəhərin mərkəzində. Orada ziyalılar ayrı oturar, başqalar ayrı oturar. Başqaları deyəndə ola küçü uşağı deyirlər. Qulağımız olur, hər əsrinin səviyyəsi var, savadı var, amma ziyalı olan yerdə olur. Oturmurlar ki, bizim ağızdan bir söz çıxar. Neyində hörmətli olur ziyalıya. Bu Vilayət Eyvazov o bir uşaqların oturmağa layiq deyil. Yəni, küçü uşaqların oturmağa layiq deyil bu adam. Ona görə Heydər gətirib, İlham gətirib belə bir adamı vəzifəyə ki, Azərbaycan xalqını divan tutsunlar. Bu da Naxçıvanda nə qədər alçaq, yaramaz, şəxsiyyətsiz var, savası eşşək var, gətirib hamısı yığıb polisə, onlar da özdən belə aparırlar. Budur vəziyyət budur. Fransada qaydadır. Xalq avtomatik özü bilir ki, əgər etiraz lazımdırsa, məsələn, bu əmələ etiraz olmalıdırsa, bu etiraz mütə sabah olmalıdır, sabah uzana bilməz. Sabah tezdən çıxmalı küçüyə. Ay, vaxt təyin eləyə, neyinə? Yox, Fransa belə deyil. Niyə? Çünki Fransızlar mədəni xalqdır bizdən fərqli olaraq. Biz onu etiraf eləməliyik. Fransızlar mədəni xalqdır. Fransız şəxsiyyətdir bizdən fərqli olaraq. O bilir ki, o şəxsiyyətdir. Onun vəzifəsi haqsızlığa etiraz eləməkdir. Tək də olsun, veznə deyil orada çıxan olacaq, olmayacaq, dəxili yoxdur. Hər bir fərd belə tərbiyə alıb. İngilis də, fransız da, alman da. Sabah tezdən saat 10-da çıxır meydana. Gedəndə o görür ki, o da milyonlar var. O gedikib. O gedikib. Niyə? Çünki hər bir fərd öz vəzifəsini dərk edir. Sən necə dərk edirsən mi? Sən başa düşürsən ki, sən insansan, kişisən, sənin vəzifən var bu millət dövlət qarşısında ki, belə hadisə olanda sən çıxmazsan sabah tezdən saat 10-da olduğun, yaşadığın ərazinin ən ağa yaxınlığında parka, meydana, küçüyə, ora-bura etiraz edəsən, ya ki, axşam vaxtız xalqın arası başına onu gətiriblər. Var sən belə səviyyə. Sən özün şəxsiyyət kimi tanıyırsan, yoxsa yox. Dostlar, siz şəxsiyyətsinizmi? İstəyirəm buna cavab verəsiniz. İstəyirəm hamı ona cavab versin, dostlar, lütfən. İstəyirəm hamı ona cavab versin ki, öz-özlüyünə bura hamı yazsın, fikrini xarş edirəm. Lütfən hamı bura yazsın ki, mən şəxsiyyətəm, sabah mən saat 10-da, mən sabah küçüyə çıxmağa hazıram. O bir telefonda da TikTok-u işə salım. Xaşıyorum, hamı fikrini yaz. Ha, bu cavab versin özünə, vicdanı qarşısında, Allaha qarşısında ki, mən şəxsiyyətəm yoxsa yox. Mən sabah saat 10-da, səhər tezdən saat 10-da, çörəyimi yeyib, ən azı küsəmin qabağına çıxıb, etiraz edəcəyim yoxsa yox. Yoxsa bir həftə yox, soruyla miting elə. Yox, ay kişi, ay girib anamızı, bacımızı zorluyur evdə. Pardaqlı dağıdır, nə miting təyin eləmək, nə eləmək. Mədəni millət özü sakitdən qalxı çıxı tək şəxsiyyət olaraq, fərd olaraq çıxı küçüyə, çıxı, mən etiraz edirəm. Axşam gördüyüm anormal hadisədir. Polis belə qayət eləməməlidir. Vilayət Eyvazov istəyfa, İlham istəyfa, tədbir görün. Yoxsa mən dağıdaram bu dövləti. Hazırsan yoxsa yox, özü var cavab versən, başqasından yox. Əxamı çıxsa mən də çıxım, bütün binamuslar yadızda qalsın. Bütün it kimi qorxaqlar özlərini belə müdafiə edirlər. Hamı çıxsın, mən də çıxım. Sən çıx, hamı çıxacaq. Sən çıx, hamı çıxacaq. Sən şəxsiyyətin yoxdur axı. Sən kişiliyin yoxdur.
Sən ləyəqətin yoxdur. Ona görə belə danışırsan ki, hamı çıxsın, mən çıxım. Sən nə bilirsən ki, hamı çıxmayacaq ki, sən çıxmırsan? Soruşam. Sən nə bilirsən ki, hamı çıxmayacaq, sən çıxmırsan? Sən çıxdın, gördün ki, hamı çıxmıyor. Nefsalada çəlimsiz bir qız Vəfa Nağıyeva. Azərbaycan bütün kişilərə kilik dərsi verdi. Bütün kişilərə kilik dərs verdi. Ona kilik öyrəcək. Toxunma. Sən mənə toxuna bilmirsən. Toxunma. Mən sənə toxuna bilmirəm. Olmaz, olmaz. Dostlar, bu şillənin səsərə çox gələcək tərəsməyin. Baxın bu qadının kilik öyrəcəni, ləhiqət öyrəcəni. Eşdirsən? Uşağın qadasını alın. Polis geyimdə olan gədə vətəndaşa deyir ki, sən dədənlanmış anan şərəfsizdən nədir? Deyir, şərəfsizdən dədən danadır, pox yesə dədənlə. Düzdür deyir. Alar olsun bu uşağı. Baxın. Baxın, ha, dostlar, eşşək burada gədə 15 yaş, 9 yaşlı qız uşaqlarını vahimiyyə salıb qorxudur. Soparacam, nə bilim, polisə, çırpacam orada, sasuzu qırxacam. Uşaq deyir ki, lazım deyil polisə, mənə niyə polisə aparmasın sən? Mən gəlmişəm, dədəmə bir darışam, sözümü deyəm, çıxam gedəm. Sən mənə niyə aparmasın polisə? Apardılar polisə. Və 3 saat saxlayırlar, bütün gecə başlarına yumruq vura-vura aparırlar. Vura aparmaq lazımdır. Fikirləşəm, harada? Anası ölkədə bu bir dəqiqə yazıram sənə. Gözləmə, eşdirəm. Ayıb, deyə yaşından başını unutan. Nədən əlbə istəyirəcək sən? Fikir beyin, ha. Demək, polisə irək bildirməyə, uşağa irək bildirirlər. Mən də sənə deyirəm, də dədən də fıraqdır. Sən də sorun da dədədir. Durma, dəhəm, dur, gəl, gözü qalın. Mən eşit, mən əlbə istəyirəm. Eşit. Həmçdən son gözünü qabanı məndə bura məcburiyyətlə ona çıxdı. Yox, şey deyil. Ona son dediyinə oturtdurdu. O ki, niyə mən o dediyinə oturtdurum? Mənə rəisim, sən istəyirəmişəm. Mənə rəisim, rəisim dediyinə deyirəm. Bir bilmədən gəlib götürürsə qabanı. Xoşum gəlib, ümumiyyət zaddələrin üzünə baxmana. Bu danışan ləhcəsindən 100 fəal Naxçıvanlıdır, eşitirsiniz? Bu danışan 100 fəal Naxçıvanlıdır. Sizə deməmişəm, gəl mənə deyil. İkiniz də basıb it balası üçün çırpacaq. Eşdirsiniz? Bu polisdir. Azərbaycan polisidir. Gecə saat 12-nin yarısında 9 yaşlı, 15 yaşlı qız uşağı ilə danışır tərzi budur. Siz söz nə? Hansı tərəfdədirlər? Anardır. Eşdirsiniz? Uşağa deyir ki, sənin dalına ağaç soğacaq. Uşaq onun işi şərəfsiz. Bu deyir ki, şərəfsən tayfandır, sən anandı. Halal olsun uşaqda şəxsiyyətdir, deyir, şərəfsən dədənlə anandı, pox yersə dədənlə anandı, düz deyir. Bu polis poxu dədəsindən yoxuyur, vilayət heyvazına yeyir bir yerdə, İlham Əliyevlə yeyir, Mehribanla bir yerdə yeyir. Ay, o bir də pox yeməsə, üz istəyəm, ifadə görə bunu deməyə məcburam. Uşaqlara qarşı bu alçaqlıq eləməz Azərbaycan. Polisi geyib dövlətin mundirini, körpə uşağa qarşı nələr danışır.
Anardı. Şerefsizsin. Tayfandı. Şerefsiz ama atamda. Anamda pot yiyip sen ben söyledim. Anam. Sen kimsin anama sözü sen? Sen şey ya. Gel buraya sen şerefsizsin. Ya şey demek. Pot şerefsiz ya da sen. Ben ne konumda tutuyorum? Pot şerefsiz ya da sen. Ne konumda tutuyorsun? Azıcık sen. Bakın ha. Şerefsizler şerefsiz uşağa diyor uşağa. Şerefsiz uşağına dalva kız uşağına şeyini mənə bağışlı alıp anasını axı danışı köpəyi alsaq. Deyir, şərəfsiz deyirsən, nəsən şərəfsizsən, nəsən? Sən şərəfin çiğin olsa uşağını bu dində danışarsan sən? Sən şərəfin ləyəqətin olsa belə danışarsan sən? Sən şərəfin yoxdur ki, gədi köpəyi ol. Deyir ki, sən pozi şərəfsiz deyirsən? Demək sən xalxın qızına deyirsən, dalvağır soğacaq. Ağzına gələn əxlaq şeylə danışarsan qız uşağın yanında. Sonra deyirsən ki, boyu niyə şərəf deyirsən bizə? Hansı tərəfə siz hadisə yerindəsiniz? Dostlar, bütün bu hadisələr baş verir hələ restoranda ha. Danışır da polisdə güyə rasiyonən şey çağır, maşın çağır, uşaqlar formalı. Uşaq, dostum getməsin. Hansı tərəfə siz hadisə yerindəsiniz? Uşaq, dostum getməsin. Sen kimsin ki? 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 Sen Allah maşına sahib sənətə. Allah atmaq lazımdır şeyə, bölməyə. Bölməyə demişəm, rəisə demişəm, burası ora aparmaq lazımdır. Burası fikirləşəm, harada? Bir dəqiqə yazıram sənə, gözləmək. Dostlar, bu qaydada bu gədələr istənilən adamın qızını gecə vaxtı yoldurub aparıb zorlayar, başlayıb torunçlar xəbərin olmasa. Başa düşürsün nə baş verir ölkədə? Anlayırsın nə baş verir? İstənilən qadrın qızı yolda bunlar aparıb zorlayarlar və belə hadisələr minlərləndir, bilərsiniz. Qadınların çoxu sadəcə qorxularından etiraf deyə bilmirlər. Bunlar son vaxtda o da qudruplar ki, ölkədə elə bir dərəbəli mühit yaranıbdır ki, istədilən eləyirlər. Bu milləti binamız bir qeydiyyət əxlası fahişə eləyirlər. Xəbəriniz olsun. Anlayın bunları. Azərbaycan qadını və qızı bugün müdafiəsizdir. Onun kişisi yoxdur. Azərbaycan qadının kişisi yoxdur. Ha, ailin kişilər. Əsli kişisizsə. 5-10 dənə gədə PKK-çı bu millətin başı iki oynasın. İstədilən eləyirlər. Ailin. Namusuz gedib əldən. Ailin. Qoşun gəlir, ümumiyyət zaddələrin üzünə baxmana, abil basırsan. Sizə deməmişəm, gəl mənə abil. Hə? 200 də basıb, it balası kimi çıxıb azamda. Hə? 13-15 yaşından sən bizə şey, ağıl öyrədirsən burada. Hə? Tutur sənə saçından sürüyəcəm, qoy sənə aparım bölümünə, burada sən şey eləmişsin, baxar. Mənə rəisi, rəisi dediyin eləyirəm. Bilmədə gəlib götürsün adamı. Qoşun gəlir, ümumiyyət zaddələrin üzünə Tutur sənə saçından sürüyəcəm, qoy sən aparım bölməyə, burada sən şey eləmişsin, baxar görəsin. Allah qoy, saçını yıxmaq olsun. Qırxacım saçını, qoy, aparım bölməyə. Eşidirsiniz? Aparım sənə bölməyə, saçını qırxacam. Dostlar, bu sözü 15 yaşlı, 9 yaşlı qız uşağına desəm, o nə hala düşər? O nə hala düşər? Qızınızı, övladınızı bu uşaqların yerində təsəvvür edə bilirsiniz bu gecə vaxtı. Sizdən soruşuram. Kişilər ya kişisəsizsə siz. Oğlanlar ya oğlansızsa siz. Atalar ya atasızsa övladınızı bu qızların yerində təsəvvür edə bilirsiniz yox? Telefon bağlı. Siz deməmişəm, gəl mənə abi. Ha? 200 də basıb it balası kimi çıxıb azamda. Ha? Deməmişəm, gəl mənə. Sən 13-15 yaşındansan bizə şey ağıl öyrədirsən burada. Ha?
Şu sənə saçından sürəyəcəm, qoy sən aparım bölməyə. Burda sən şey eləməsin, indi baxaq görəsən. Allah qoy saçını yoxma aparasın. Qırxacım saçını, qoy aparım bölməyə. Balacanından öldürür, telefonu bax. Dedim nə həmsin, mənə telefon çıxıb gedirəm. Sizin bir şərtlə Muradacan. Azərbaycanda müxtəlif, özür istəyirəm, bu müxtəlif təşkilatlardan qrant alıb uşaq və qadın hüquqları ilə bağlı milyonlar yiyən gədələr, fahişə qadınlar haradasınız? Siz Azərbaycanda uşaq hüquqları ilə məşğulsunuz, qadın hüquqları ilə məşğulsunuz. Və itləri qoruyursunuz, heyvanları qoruyursunuz. İstəyirsiniz, heyvan kimi baxın bu uşaqlara? İt kimi baxın, istəyirsiniz, müdafiə edin. İt kimi baxın, itləri müdafiə edəmirsiniz. Mehribana İlhamın qızı Leyla kimi. Bunlar da it hesab edeyim, bu uşaqları qoruyun. Dostlar, eğer uşaqlar bunu yazmasaydılar, biz bugün bunu sübut edə bilməyəcəydik. Bu uşaqların haqqı tapdalanacaqdı və bu uşaqlar ömrü boyu bu travmayla yaşayacaqdılar. Bu psixoloji dərd altında çürüyəcəkdi bu uşaqlar. Bu polislər cəzalanmalıdır. Ölkənin başçısı, Daxişlər Naziri bu uşaqlardan, onların valideyninin anasından üz istəməlidir rəsmi qaydada. Bütün Azərbaycan xalqı bilməlidir ki, belə situasiyada dövlətin vəzifəsi nədir? Nazirin vəzifəsi, nazir özü də qanmalıdır ki, vilayət heyvaz o. Onun vəzifəsi nədir belə vəziyyətdə? Əks təqdirdə, burada bu uşaqlara işlənən sözlər var. Onlar hamısı vilayət heyvaz anasına, bacısına, gəlinlərinə, arvadına mütləq işlənəcək. Geç tezi var. Pis hərəkət yoluqdunuz olur, ha. Eşidin məni. Söymədiyi nökərdə dəmi, söymüyüm xan dədəni. Bugün sən xalqın balasına qarşı belə əxlaqsızlıq eləyirsənsə, bilət eyvəz o, sabah sənəkinə deyiləcəklər, sən həmişə vəzifədə olmayacaqsan. İlham Əliyev, sən darbadında həmişə vəzifədə olmayacaqsınız. Mütləq sizə qarşı işlər olacaq. Əkdiyiniz toxumların mütləq bəhrəsini özünüz biçəcəksiniz, görəcəksiniz, narahat olmayın. Komandirdən xahiş edir. İstiqlal zanyanı gedəcək, oradan taksiyə özüm otutacam. Lazım deyək, taksiyə özüm otutacam, ama nədən özüm ilk gedəcəm? Qulaq az. Taksiyə otutacam oradan, sakitcə ilə mənə gedəcək İstiqlal zanyanı. Baxın, uşaqları İstiqlal zanyanı anladı ki, oturacaq taksiyə, aparacaqsın İstiqlal zanyanı, oradan buraxacam evinizə. Anladı uşaqları polisə paylaşacaq. Söz verirsən, bugün gəlməyirsən. Bugün gəlməyirsən. Sabah gələrsən. Yox. Məktəbdə sabah görürsən. Deməli, uşağa şərt qoy ki, atanla görüşə gəlmə. Atası qarson işləyir orada. Gedib otasından görüşməyəsən. Kimsən nə uşağa qadağın qoysa atanla görüşmə gəlməni? Sən kimsən ki? Sən istəmirsən, o atasından dönən ki, bala, qız o dönən ki, gəlməm. Qızın qarşısında öhdəliyi var, izdir elə. Gəlməsin uşaq sənin yanına. Burada nə var ki, sən kimsən ki, uşağının atanın münasibətdən qarışasın? Gəlməm, orada nə inəmək fikirsən? Bu da yəni kömək edir, nə inəmək fikirsən? Sən harada qarşısın? Harada qarşısınız? Özüm gedəcəm evə. Dedim, orada noktacım taksi getməkdir, o da düş, çıx ki. Əhmətdə. Mənim arası deyə burdan əhmətdə taksi etməkdir. Taksi üçün də zəng vursun. Lazım, özüm gedəcəm, ona görə lazım deyil. Deyilər ki, insan kimi buradan çıxırıq, gedir İstiqlazanın yanında, oturduran maşına, gedir metron qabanda düşürür. Uşağı göyə dilət tutur, alladır. Lazım deyə, baxın da Magdonsa gedəcəm. Əhmətdə də Magdonsa var da, əhmətdə də Magdonsa, gedir oğlu. Gəlməyəcəm, yaxşı bütün rəqslərinə gəlməyəcəm, özüm gəlməyəcəm, lanət olsun. Sən
Açan bu restoran dedi, getir sonra. Mamabı neyin demek? Sen mamama lazım dedi. Mama inan taksi zaten dedi. Diqqətlən dostlar fikir verin, görün bu binamız kədə qız uşağına onun anası haqqında nə deyir, baxın. Lazımdır. Mama inanın taksi zaka deyilir. Yəni, ehtiyac yoxdur. Bu maması da harada, sizə buralardadır. Dostlar özü yaxın deyil. Sən belə elədikcə, sən at... Əhmətdən səhv qalsın. Eşdirsiniz? Eşdirsin, eşdi ne deyir uşağı? Deyir, sən ananla gedib münasibəti yaxşıyan deyil. Uşağı deyir bu sözü. Dostlar, deməli, bu söhbət burada bitir. Uşaqları alladırlar. Suya evə aparmaq adından qoyurlar taksiya, aparırlar polis bölməsində. Polis bölməsində telefonların deməli, alırlar. Amma bilmirlər ki, o barada uşaqda telefon var. Telefonu böyük qızdan alıblar. Barada uşaq telefon gizlədir. Amma artıq orada yaza bilmir orada baş verənləri. Gedir saat demək, 12-də birin yarısında uşağın anasına zəng eləyirlər 3 saatdan sonra. Gedir 3-də. Yəni uşağı zəfarın. Bu gün günorta ana mənə zəng elədi, bu məlumatları verdi, səsləri atdı mənə. O dedi ki, bizi polisə çağırıblar. Mən anaya məsələ gördüm ki, uşaqları özü ilə aparmasın. Oraya mütləq uşağın müəllimlərini çağırsınlar. Uşaq və qadınların hüquqları müdafiəsi komitəsinin nümayəndəsini çağırsınlar. Uşaq psixoloğu çağırsınlar. Və rayon icra hakimiyyətinin qəyyumluq şöbəsinin nümayəndəsini dəvət eləsinlər. Deməli, Nəsim polis dairəsinin 9-cu polis bölməsinin rəisidir, ya hansısa əməkdaşıdır. Uşaqların anasına zəng eləyib çağırıb ki, üzləşməyə dəvət edirik uşaqlarının polisi. Nə düzü boşurlar 9 yaşlı, 15 yaşlı qız uşaqları ilə üzləşmə keçirilsin. Dostlar, üzləşməyə mən dedim ki, mən anasına qızın uşaqlarını başladım ki, qətiyyən uşaqlar aparmayın. Çünki uşaqlar onsuz da bu gecə yaşadıqları bu psixolojidir, amma onu ömür boyu unutmayacaqlar. Ora müddət gəlməlidir uşaqların müəllimi, qəyyumluq şöbəsinin icra hakimiyyətinin nümayəndəsi, bir psixoloq gəlməlidir. Ora gəlməlidir mütləq uşaq və qadınların hüquqlarının müdafiə komitəsi, dövlət komitəsi var. Maşallah burunlarından yazılma alçaq bir namuslar. Onların nümayəndəsi gəlməlidir, orada iştirak eləməlidirlər. Uşaqlar özlərini rahat etsinlər, qorxmasınlar, çəkinməsinlər. Bu ölkədə dostlar, 9-15 yaşlı qız uşaqlarına qarşı bu münasibət var. Bu da vəziyyət budur. Amma ananın dediyi bir şey də buradan deməliyəm mən. Ana dedi ki, oğlum müəllim, uşaqları polisdən evə gətirən polisləri isə qeyri-adi dərəcədə mədəni, səviyyəli. Mən dedi, gözləmə inanmadım ki, bir də sənimə belə polislər də var. Təbii ki, ana elə başa düşür ki, doğrudan da bu polislər mədənidirlər. Mənə şəxsən çox elə dilağız elədi o polislərlə bağlı və xaric elədi ki, onlara efirdən sağ ol deyim, amma mən bir hoşunaz kimi qəşək bilirəm ki, onlara sağ ol düşmür heç birinə. Çünki burada yaxşı və pis polis rolunu oynayırlar. Güya ki, ikisi pis olub, sənə biz yaxşıyıq. Biz mədəniyik. Polislər incimi yox, dostlar. Azərbaycan polisində yaxşı adam yoxdur, çox təəssüf. Yoxdur. Yaxşı adamın sudanda nə işi var? Fahişənin yüz işdirən, namuslu qadının fahişəli nə işi var? Hə? Təmiz adamın, sən qumar oynamırsan, qumarbazda sənin ölümün var qumarxanada.
Kumarbaz değilsen sen. Ulan ne ölümün var sana? Bu Tenzile Gangali var ey. Hükümet tarafından nefsallara zorla depta soğuşturulan. Onun eri var bir tane Sabir adlı. Azerbaycan halkı onu şairi ve güya ziyaret kimi tanıyırdı bugüne kadar, seçkilere kadar. Aydın oldu ki o adam hükümetin nökeri deyil. Ömür boyu da o yoluna gelip bir. Bir defa o bir söz dedi halk harekatının kızgın dövründe rahmeti yetişmeyen vaxtında. Dedi ki, Merkez Komitesi'ye gidersen her bir kapıdan çıkır. Onu da bilmem kimse hatırlamıyorum. Kimse ondan soruştu ki sen orada ne yedin? Dostlar, temiz adam bugün Azerbaycan polisinde işlemez. Ləyəqətli adam bu hakimiyyətdən əməkdaşlıq eləməz. Milyonda da işsizlik var bu ölkədə. Acından ölmür, hamı gedir orada burada. Allah hamının rostunu sağa getirir. Özəl məhsələdə çarşırlar. Ləyəqətli olan adam bu hakimiyyətdən əməkdaşlıq eləməz. Onun polis orqanlarında işləməz, onun məhkəməsində işləməz, onun prokurorluğunda işləməz. Başa düşürsün məni. Ləyəqət adamlar. Bunların ləyəqəti yoxdur. Bunlar heyvan kimi şeydirlər. Bunlar qarınları ilə bu dünyaya baxırlar. Ona görə də qarınlarını doydurmaq üçün hər cür alçaqlıq eləyib ondan-bundan pul qopardırlar. Vəssalam. Nə uşaq, nə böyük. Sizin təsəvvür eləyin. 9 və 15 yaşlı uşağa qarşı belə davranış göstədən gələlər, görün başqalarına qarşı nələr, nələr eləyirlər, nələr. Və bu hələ bizim qeydə aldığımız uşağın ağız çatıb qabiliyyəti olubdur ki, bunu qeydə alıbdır, yazıbdır. Və bu yazılmasaydı, biz bunu necə sübut edə bilərdik ki, bizim uşaqlara qarşı belə hərəkətlər baş verir. Necə sübut edə bilərdik bunu? Heç deyil. Heç necə. Ona görə tərtərdə lom soğurlar. O yanda öldürürlər, bu yanda zorlayırlar. Sən də peyslərə verib yaşayırsan belə. Milləti yerdə gələn də kişilikdən danışırsan belə. Mən beləyəm, mən eləyəm, özbək belə, tazış belə, belə danışırsan belə. Milləti özü istədiyini deyir. Milləti özü istədiyini eləyir. Gətirib naxçıdın bir şurada gədəni, qoyub yanı da loturuq eləyirlər. Bu artıq dözülməz bir həddə gəlib çatıbdır. Bu adamların cavabı verilməlidir. Mütləq verilməlidir. Əgər sənin təbii ki, bir millət kimi qeyrətin, şərəfin və kiliyin varsa. Nə deyim mən?